Gəlin, ehtimal nəzəriyyəsində Monte Hall problemi adlandırılan klassik bir düşüncə təcrübəsini araşdıraq. Bu problemin adı Gəlin Razılaşaq. Televiziya şousunun aparıcısı Monte Hall ilə bağlıdır. Bu şouda birazdan danışacağımız problemə çox bənziyən bir vəziyyətdən istifadə olunurdu. Şouda iştirakçılara 3 fərdə təqdim olunur. Fərz edək ki, siz bu şəkildəki aşbaz obrazındakı iştirakçısınız. Sizə 1, 2 və 3 olaraq nömrələnmiş 3 fərdə təqdim olunur. Bu 3 fərdədən birinin arxasında sahib olmaq istəyəcəyiniz möhtəşəm bir hədiyə, məsələn, maşın, tətil və ya yüksək məbləğdə pul mükafatı var və hansı olduğunu bilmədiyiniz digər iki pərdənin arxasında isə istəməyəcəyiniz bir şey var. Məsələn, bir keçi, dəvə quşu, top və ya başqa bir istəməyəcəyiniz hədiyə. Oyundakı məqsədiniz isə pul mükafatının olduğu pərdəni tapmaqdır və sizə bu üç pərdədən birini seçməyiniz söylənilir. Fərz edək ki, birinci qapını və ya birinci pərdəni seçirsiniz. Bundan sonra aparıcı Monte Hall və şounun heyəti oyunu daha da maraqlı hala gətirir. Sizə qalib olub-olmadığınızı göstərmək istəyirlər. Sizə digər iki qapıdan və ya pərdədən birini göstərirlər. Bu açdıqları pərdə isə arxasında uduş olmayan pərdədir. Hansı pərdəni seçməyinizdən asılı olmayaraq, həmişə arxasında uduşu olmayan digər bir pərdə olur. Əgər doğru pərdəni seçmişsinizsə, digər ikisinin arxasında uduş olmayacaqdır və həmişə yanlış pərdəni göstərəcəklər. Fərz edək ki, sizə 3 nömrəli pərdəni göstərdilər və bunun arxasında da keçi var. Sizdən seçdiyiniz pərdəni 2 nömrəli pərdə ilə dəyişdirmək istəyib istəməyəcəyiniz soruşulur. Bəs bunu etməlisiniz? İlkin təxmininizdə qalmağınız, yoxsa seçiminizi geridə qalan digər pərdə ilə dəyişdirmədiyiniz daha yaxşıdır? Yoxsa bunun sadəcə təsadüfi bir seçim olduğu üçün cavabınızı dəyişdirməyinizin heç bir fərqi olmayacaq? Beyin yoran məsələ də budur. Videonu dayandırıb bu barədə düşünməyinizi tövsiyə edirəm. Daha sonra seçiminizi dəyişdirməyin bir fərq yaradıb yaratmayacağını daha dərindən təhlil etməyə başlayacağıq. Yəqin ki, artıq videoya davam edirsiniz və bu barədə dərindən düşünmüşsünüz. Ola bilsin, artıq bir fikriniz var. İndi isə birlikdə tapmağa çalışaq. İstədiyiniz vaxt videonu dayandırıb söylədiklərimiz barədə düşünə bilərsiniz. Gəlin məsələyə şounun yaradıcılarının gözündən baxmağa çalışaq. Onlar artıq hansı pərdənin arxasında keçi olub-olmadığını bilirlər. Fərz edək ki, bu birinci, bu ikinci, bu isə üçüncü pərdədir və uduşumuz da bu pərdənin arxasındadır. Uduşumuz isə avtomobildə. Digər iki pərdənin arxasında, yəni burada və burada keçi var. Bu halda yəqin ki, iki keçimiz var. İştirakçıların nəyin harada olduğunu bilmədikləri üçün şou yaradıcıları daha avantajlıdır. Beləliklə, iştirakçı bu bir nömrəli pərdəni seçir. İki nömrəli pərdədə avtomobil olduğu üçün aparıcı bu pərdəni aça bilməz. Ona görə də üç nömrəli pərdəni açır və keçini göstərir. Bu halda iştirakçının seçimini dəyişdirməsi onun üçün daha yaxşı olar. Əgər iştirakçı ilk başdan 2 nömrəli pərdəni seçmiş olsaydı, bu zaman aparıcı 1 və ya 3 nömrəli pərdədən birini açardı. Bu halda isə iştirakçının ilk seçiminə sadiq qalmaq onun üçün daha yaxşı olardı. Nəhayət, iştirakçı ilk başda 3-cü pərdəni seçmiş olsaydı, aparıcı 2-ci pərdənin arxasında uduş olduğu üçün 1-ci pərdəni açmış olacaqdı. Bu halda da iştirakçının seçdiyi pərdəni dəyişməsi daha yaxşı olardı. Gəlin bu iki strategiyanın ehtimallarını araşdıraq. Seçimimi dəyişdirməmə strategiyası və ya başqa sözlə ilkin seçiminə sadiq qalmaq. Bu halda qazanma ehtimalınız nə qədər olar? Oyunda 3 pərdə var. Mükafatın onlardan hər birinin arxasında olma ehtimalı eynidir. Yəni, 3 ehtimal var və birində istədiyiniz nəticə var. Seçiminizi dəyişdirməsəniz, qazanma ehtimalınız 3-də 1-dir. Uduzma ehtimalınız isə 3 mümkün variantdan geriyə qalan 2 variant, yəni 3-də 2-dir. Bunlar mümkün ola biləcək 3 ehtimaldır və cəmi 1-dir. Seçimi dəyişdirməsəniz, qazanma ehtimalınız 3-də 1-dir. Bəs seçiminizi dəyişdirsəniz necə olar? Hər zaman seçimi dəyişdirmə strategiyası. Gəlin bu halda nə olacağına baxaq. Qazanma şansınız nə qədər olacaq? Əgər həmişə seçiminizi dəyişdirsəniz, necə qazana bilərsiniz? Əgər ilk seçiminiz yanlışdırsa, sizə digər yanlış pərdəni də göstərəcəklər. Seçimi həmişə dəyişməlisiniz. Bir nömrə
nömrəli pərdəni seçsəniz, sizə 3 nömrəli pərdəni göstərəcəklər. Siz isə seçimi dəyişməlisiniz. Əgər 3-cü pərdəni seçmişsiniz, sizə 1-ci pərdəni göstərəcəklər. Bu halda da seçimi dəyişməlisiniz. Yəni, əgər yanlış pərdəni seçsəniz və dəyişdirsəniz, həmişə qazanırsınız. Gəlin, buraya yazaq. Bu fikir Xan Akademinin təşkil etdiyi yay düşərgəsindəki şagirdlərdən birində gəlmişdi. Bu barədə düşünmək üçün inanılmaz bir yoldur. İlk mərhələdə 2 yanlış pərdədən birini seçsəniz, ikinci mərhələdə seçiminizi dəyişirsiniz və beləliklə də doğru pərdəni seçmiş olub mükafatı qazanırsınız. Çünki yanlış pərdəni seçsəniz, sizə digər yanlış pərdəni göstərəcəklər. Bu zaman seçiminizi dəyişdirsəniz, doğru cavabı tapmış olarsınız. Bəs bu halda qazanma ehtimalı nə qədərdir? Bu da ilk başda yanlış pərdəni seçmə ehtimalınıza bərabər olacaq. Bəs başlanğıcda yanlış pərdəni seçmə ehtimalınız nədir? 3 pərdədən ikisi yanlış olduğu üçün başlanğıcda yanlış seçmə ehtimalınız 3/2-dir. Beləliklə, qazanma ehtimalınız da 3/2-dir. Başlanğıcda 3/2 ehtimalla yanlış pərdəni seçib daha sonra doğru pərdəyə dəyişdirirsiniz. Eyni ilə seçdiyiniz pərdəni dəyişdirsəniz, uduzma ehtimalınız nəyə bərabər olar? Bunun yeganə halı isə başlanğıcda doğru pərdəni seçmiş olmağınızda növbəti mərhələdə uduşsuz pərdələrdən birini açacaqlar. Siz də cavabınızı dəyişsəniz, digər yanlış pərdəni seçmiş olacaqsınız. Amma hər halda seçiminizi dəyişəcəksiniz. Seçimi dəyişdirmə strategiyasında uduzmağınız üçün ilk seçiminizin doğru olması lazımdır. İlk seçiminizin doğru olma ehtimalı isə 1/3-dir. Gördüyünüz kimi, intuisiyalarımızın əksi olan bir nəticə əldə edirik. Öz seçiminizdə sadiq qalsanız, qazanma ehtimalınız 1/3. Seçiminizi dəyişdirsəniz isə qazanma ehtimalınız 2/3-dir. Başqa sözlə desək, ilk seçimi etdiyidə mükafatın burada olma ehtimalı 1/3-dir. Mükafat 1/3 ehtimalla da digər 2 pərdədən birinin arxasındadır. Və aparıcı bu ikisindən birini açacaq. Beləliklə, seçiminizi dəyişdirdikdə burada gördüyünüz 1/3 ehtimalı əldə edirsiniz. Ümid edirəm, videodan zövq aldınız.